Bütün Avropa sanki yeni bir möcüzəyə şahidlik etməyə hazırlaşır. Biz isə hər gün, hər saat o möhtəşəm ana doğru daha böyük inamla və səylə ilerləyirik. Elə buna sübut olaraq, Dənizkənarı Milli Parkda açıq havada təşkil olunan möhtəşəm konsert proqramını misal çəkmək olar. Azərbaycan öz qonaqpərvərliyini və nəyə qadir olduğunu bir daha bu konsertlə bütün Avropaya nümayiş etdirdi. Konsertin başlanmasına dəqiqələr qaldıqca həm ifaçılarda, həm də tamaşaçılarda həyəcan artmaqdadır. Təəssüratlarım çox gözəldir. Çox sevinirəm ki, bugün də belə gözəl konsert keçirirlər və inanıram ki, yaxşı keçəcək. Çünki artıq görürəm ki, çox yüksək səviyyədədir. Səhnənin quruluşu, hər şey çox gözəldir. Əhval ruhiyyəm də superdir. İnşallah da Eurovision'u bizdə gözəl keçər. İnanıram bunu. Həm paytaxt sakinləri, həm də şəhərimizin qonaqları Bakıda möhtəşəm şov, xoş əhval ruhiyyəli konsert izləyir. Belə yüksək səviyyəli konsert Eurovision 2012 mahnı müsabiqəsinin daha möhtəşəm olacağına inamı artırır. Eurovision 2012 mahnı müsabiqəsinin Azərbaycandakı rəsmi fan klubunun təşəbbüsü ilə Ulduzlar Eurovision'ı dəstəkləyir şuarı altında təşkil olunan konsert proqramında Səfra Əlizadə, Eldar Qasımov və Nigar Cəmal kimi Ulduzlar Eurovision 2012 mahnı müsabiqəsində Gürcüstanın təmsilçisi Anri Coxadzeni, eləcə də Ani Lorak və Diana Qurskaya kimi sevilən musiqiçiləri də görmək mümkün idi. Səbirsizliklə gözlənilən Emin Ağalarovun çıxışı isə gecəyə xüsusi rəng qatdı. Konsert proqramı çox yüksək səviyyədə keçdi və hər şey çox mühtəşəm idi. İnsanların bizi belə səmimi salamlaması məni heyran etdi. Eurovision 2012-nin qalibinin məhz Azərbaycan təmsilçisi olacağına inanıram. Onu da qeyd etdim ki, final gecəsi mən öz xüsusi repertuarımla çıxış edəcəm. Mənim Bakıya ilk gəlişimdir. Çox şadam ki, bu ölkədə oldum. İstərdim solo konsertlə bir daha gəlim. Sizin isti qarşılamağınız məni çox sevindirdi. Eurovision mahnı müsabiqəsində öncədən proqnoz vermək mümkün deyil. Amma öz təmsilçimiz Qaytanaya uğurlar arzu edirəm. 4 yaşımdan musiqi ilə məşğulam. Təhsilimi klasik vokal üzrə almışam. Musiqi həyatımın ayrılmaz hissəsidir. Öz sənətimlə sanki nəfəs alıram. Eurovision'a gəlincə mən bir pop klasik kimi özümə çox inanıram. Burada olmağımdan məmnunam. Bu dünyada ən gözəl şov olacaq, ən gözəl Eurovision olacaq bu 57 il ərzində. Çünki hər bir kəs, hər bir gənc, hər bir insan Azərbaycanda və Azərbaycanda kənarda olan insanlar, bizə köməkli edən insanlar çox böyük öz həyatını qoyurlar, öz həyatını sərf edirlər bu müsabiqəyə və inşallah Allah qoysa Allahın köməkli hər şey çox gözəl olacaq.